İnsanoğlu bir hastalıkla 80 yaşında da karşılaşabilir ana bedeninde. Ve biz bu hasteden daha uçak doğulmadan, anadan daha doğrusu prenatal MR dediğimiz, hamile analara istediğimiz MRT çektirdik. Bedenimizin en korunaklı oynaklarından biridir. Çekerek ciddi bir travma olmadığı sürece, ciddi bir gaza olmadığı sürece çekerek çıkacak bir şeydir. Bir konseyimizde devam kararı aldık. Şişin ölçülerinin 30 cm'e kadar büyüdüğü məlum oldu. Belə bir inanç var ki, uşaqlar xəstələnmədikcə həkimə getməyə gərək yoxdur. Xəstələnmədikcə hər şey yolunda getdiyi müddətcə təbiinin pozulmasına həqiqətən gərək yoxdur. Amma bu həkimə getməyəcəyik mənası verməz. Biz əgər bunu vaxtında diaqnozun qoymazsaq, gec qalarsaq, qatar gedəndən sonra arxasından qaçmaq məcburiyyətində qalarıq. Bizim məqsədimiz qatar gəlmədən qabağına çıxmaqdır ki, qatara minək, sonra yorulmayaq, tərləməyək, qatara da çatıb-çatmayacağımızın da garantisi yoxdur.